Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 2 sota yaxın sahədə inşa edilmiş 2 mərtəbəli 6 otaqlı girişləri ayrı-ayrı olan yeni həyət evimiz satışa çıxmışdır. Qeyd edim ki, evin də torpağın da kupçası var. İpotekaya yararlıdır. Evin daxili ilə sizləri tanış edəcəm. Əvvəlcə sizi ikinci mərtəbədə yerləşən otaqlarla tanış edim. Qeyd edim ki, otaqlar çox genişdir. Birinci və ikinci mərtəbədə də yerləşən otaqlar. Girərkən belə bir dəhliz. Solda mənzilin zal hissəsi. Kifayət qədər genişdir. Sağda mətbəx yerləşir. İkinci yataq otağı. Göründüyü kimi otaqlar da çox genişdir. Sanitar qovşaq. Burası üçüncü yataq otağı. İndi isə sizləri birinci mərtəbədə yerləşən otaqlarla tanış edəcəm. Birinci mərtəbədə yerləşən otaqlarla sizləri tanış edəcəm. Həmin proyekt demək olar, solda mənzilin zalı yerləşir. İkinci mərtəbədə elə də yaşayış yoxdur, amma birinci mərtəbədə yaşayış var. Gördüyünüz kimi, birinci mərtəbədə yerləşən zal da çox genişdir. Eynən sağda mətbəx yerləşir. Göründüyü kimi, bax. Kifayət qədər genişdir. İkinci yataq otağı. Sanitar başa. Burası üçüncü yataq otağı. Birinci mərtəbədə yerləşən. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.